Yerli və xarici qeyri-hökumət təşkilatlarının vətən müharibəsi dövründə Ermənistanın Azərbaycana qarşı törətdiyi beynəlxalq cinayətlərdən bəhs edən geniş hesabat hazırlanıb. Hesabatda vətən müharibəsi dövründə Ermənistanın Azərbaycana qarşı törətdiyi beynəlxalq cinayətlərdən bəhs edən 9 yerli və 3 xarici təşkilatın hazırladığı 12 məruzə yer alıb. Hesabata daxil edilən məlumatlarda Ermənistanın müharibə zamanı beynəlxalq konvensiyalarla mülki əhaliyə və yaşayış məntəqələrinə qarşı istifadəsi qadağan olunmuş silah-sursatlardan istifadə etməsindən bəhs olunur. Hesabatda beynəlxalq Avrasiya Mətbuat Fondunun 2-ci Qarabağ müharibəsinin başlanması səbəbləri, yaratdığı fəsadlar və törədilən cinayətlərə dair məruzəsi də yer alıb. Məruzədə 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycanın mülki əhalisinə qarşı törədilən cinayətlərin, vurulan ziyan haqqında müşahidələrin, müxtəlif rəylərin və mövcud vəziyyətin dəyərləndirilməsi əks etdirilib. Hesabat canlı şahidlərdən, gördüyümüz hadisələrdən və çox dəqiq mənbələrdən əldə etdiyimiz informasiyalar əsasında, araşdırmalar əsasında hazırlanmış mükəmməl bir hesabat. Yer gəlmişkən deyim ki, bu hesabatın hazırlanmasında Beynəlxalq Avrasiya Mətbuat Fondunun Cenevra, BMT'nin Cenevra ofisindəki nümayəndəsinin kifayət qədər böyük qatqısı olub. Bizim Amerika nümayəndəmizin bu hesabatın hazırlanmasında çox böyük qatqısı olublar. Onlar bu hesabatların hazırlanmasında həm beynəlxalq mediada, beynəlxalq camiyədə səslənən fikirlərin və beynəlxalq hüquqa aid olan məsələlərdə bəzi tövsiyələrini, yardımlarını bizə vermişlər. Biz bu hesabatı demək olar ki, bütün beynəlxalq təşkilatlara ünvanladıq və öz çağırışlarımızı elədik. Bilirsiniz ki, ermənilər bu müharibə zamanı qadağan olunmuş silahlardan, müxtəlif ölkələri təmsil edən, deyək ki, muzlu döyüşçülərdən istifadə edirdilər. Və ən böyük, ən dəhşətlisi odur ki, mülki insanların yaşayış məntəqələri kifayət qədər ciddi şəkildə mərmi atəşlərinə, top atəşlərinə məruz qalırdı. Təkcə Tərtər şəhəri, Tərtər rayonu 2500-dən yuxarı çox böyük sayda mərmi atəşinə, Tərtər başdan ayağa yerlə yeksan olunmuşdu. Bərdənin özü, Gəncənin özündə qadağan olunmuş silahların atılması, bütün bunların hamısı Ermənistan tərəfin törətdiyi qanlı cinayətləridir, bəşəri cinayətləridir. Bunların bir sivil toplum örgütü olaraq, bir vətəndaş cəmiyyəti olaraq biz bu cinayətlərin beynəlxalq camiyəyə çatdırılması üçün məhz bu hesabatı hazırladıq və bu ildə onun geniş yayılması üçün əlimizdən gələn hər şeyi edirik, çabalar göstərir.